Ölkəmizdə karantin rejiminin mərhələli şəkildə yumşaldılması, bir sıra sahələrin fəaliyyətinə icazə verilməsi ölkə üzrə iqtisadi fəallığı artırır. Bu sahələrdən biri də turizm sahəsidir. Bayram günlərində bu ildə vətəndaşlar daxili turizmə üstünlük veriblər. Ölkədə, xüsusilə paytaxta xarici ölkələrdən gələn turistlərə də rast gəlinir. Ölkə daxilində 4 turizm istiqaməti üzrə intensiv səyahətlər həyata keçirilib. Regionlardan Bakıya gələn turistlərin də sayı çox olub. Bayram ərəfəsində, bayram günlərində Azərbaycanda yenə də aktivlik müşahidə olundu. Müəyyən istiqamətlər var idi ki, orada otellərin tutumu hətta 100%-a çatırdı. Bu Şahdağ istiqamətidir, Quba-Qusar istiqamətidir, Qəbələdə Tufandağda, məsəl üçün, çox böyük sıxlıq yaradılmışdı. Şəki, deməli, regionunda, Cənubda da aktivlik var idi və s. Biz bunun üçün Turizm Könüllüləri Cəmiyyətinin nümayəndələrini cəlb etmişdik ki, insanlara müəyyən kommunikasiyada, logistikada köməklik göstərsinlər və s. Amma doğrudan da böyük sıxlıq var idi. Həm daxili turistlərimiz Bakıdan regionlara, regionlardan Bakıya və regionlar arası səfərlərini çoxaltmışlar bugünlərdə. Üstəgəl xaricdən gələn də turistlərimiz var idi.